İkinci ən böyük bəlası Bakının bilirsən nədir? Başqasının zolağına daxil olmaq. Bəli, daxil olmaq. Bunu keçmək. deməli bizim sürücülər nə tərdə? Məsələn sağla, orta zolaqla gedir. Sağda 2 metr yol boşalır. Dönmə işıqlarını yandırmadan qəflətən özlərini atırlar sağa. Sonra 10 metr orada gedir. Orta zolaq təzədən bir balaca, elə bil ki, daha tez gedir. Elə bil insanlar elə bilirlər ki, o 2 metrəyə özlərini daxil etsələr, elə bil evlərinə tez çatacaqlar. Amma axı tıxacın qanunları var. Deməli 5 saniyə sol zolaq normal gedir. Ondan sonra o dirənir. Ondan sonra orta zolaq biraz tez gedir. Yəni qətiyyən tıxacda zolaq dəyişməyin qətiyyən mənası yoxdur, amma təhlükəsi çox böyükdür. Özü ən pis odur ki, bir var dönmə işıqlarını yandırasan, güzgüyə baxasan görə mənə yol verir. Yox, ay deşik, ay bir balaca ara məsələ, ay özümü saldım ora, ay özümü saldım. Üçüncü dəfə salanda vururlar maşını. Ondan sonra axşama yeməyə sən günahkarsan, mən günahkarsan, polis gözləmək, deməli sığortanı gözləmək. Yollar bağlanır. Bu lazımdırmı bizə? Öz yolundan get də.